Biz hal-hazırda Dəmir qapı Dərbənd şəhərindəyik. İmam Hüseyn əzadarları Aşura günü ərəfəsində tarixi cümə məscidinə cəmi olaraq İmam Hüseyn əleyhissalama böyük əzan məclisləri təşkil edirlər. Dünyanın çox yerində olduğu kimi Rusiya məmləkətində yaşayan şiələr də Məhərrəm əzası saxlayır və bu yolda dərin məzmunlu, təsirli mərasimlər keçirirlər. Sözsüz ki, bu mərasimlərin hədəfi yüzlərcə əvvəl vaqe olmuş müsibəti canlandırmaq, bu faciənin səbəblərini aydınlaşdırmaqdır. Rusiya ərazisində ən qədim şəlik məskənlərindən olan Dərbənd şəhərində də əsrlər boyu olduğu kimi bu gündə təziyə mədəniyyəti ciddi surətdə qorunmaqdadır. Bütün matəm müddəti boyunca təşkil olunan silsiləvi mərasimlər xüsusi intizamı və tərtibi ilə seçilir. Çəkiliş qrupumuzun tarixi cümə məscidinə yetişdiyi zaman müşahidə etdiyi səhnə Cənab Qasim İbn İmam Həsənin Kərbəla müsibətindəki hekayəti oldu. Bu olay dahi Qumru Dərbəndinin novhələrindən tilavət olunurdu. Novhə oxunuşundan sonra təziyyə bərnaməsinə uyğun olaraq sinəzənçilər dəstəsi meydana daxil oldu. Gənclərin ürəklərindən gələn sinəzən və zəncirzənlər qədim məscidin qübbəsini lərzəyə gətirirdilər. Al qana boyanmış aşura ələmi qübbəyə ucalıb cilvələnərək Hüseyn eşqinə təşnə qalmış könülləri sirab edirdi. Biz tarix qədimdən İmam Hüseyn əleyhissalam üçün, İmam Hüseyn əleyhissalam üçün yad saxlayırıq. Necə də çətin uğurdu, bizi qoymadılar Sovet dövründə Allahın köməkliyi ilə gəlib İmam Hüseyn əleyhissalama yad saxlamışıq. Vəxti oldu zəncir doğru baş doğramışıq. Şəbik çağırmışıq. Necə deyirlər ki, şəbik çağırmışıq, atlarda gəzib göstərərdi ki, İmam Hüseyn yasın saxlamış idi ya. Başa düşsən. Allah can sağlığı versin. Bundan sonra da inşallah Əli şiələri Xamenei başda olmaqla ucu olsun ya Allah. Qələbə şiələrin olsun. Bütün dünya müsəlmanlarına, bütün şiələrə buradan başsağlığı verirəm. Dərbənd, qədim Dərbənd şəhərindən Baba Qəzənfər oğlu ki bu məscid 7-ci əsrdə tikilib bu məscidin binasın qoyanlara Allah rəhmətləsin. Bu əsli Şiə məşididir. Demək olar ki, burada SSR-in vəxtində İmam Hüseyn əleyhissalama əzadarlıq burada aparılıb. Xəyal Məəzzin, Səhər Beynəlxalq Televiziyası, Dərbənd.